Noyabrın 10-u Azərbaycan tarixinə şanlı səhifə kimi yazıldı. Xalqımız bugün Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə tarix yazdı, zəfər qazandı. Öz vətənimizə, doğma Qarabağımıza qayıdırıq. Qarabağımızın tacı olan Şuşaya qayıdırıq. Və əbədi yaşayacağıq bu torpaqlarda. Və bundan sonra heç kim bizi bu torpaqlardan tərpədə bilməz. Xalqımız tarixi zəfər gününü küçələrdə qeyd edib. İnsanlar öz avtomobillərində, əllərində bayraq, şəhərin mərkəzində yürüş ediblər. Hər kəsin üzündə sevinç, gurur hissi duyulur. Çünki hər kəsin ürəyi bir amal üçün döyünür. Doğma torpaqlarımızın vətənə qayıtması. Azərbaycan xalqının bir yumruq kimi öz prezidenti, Müzəffər Ali Başkomandan İlham Əliyevin ətrafında sıx birləşməsi həmrəyliyi sayəsində ordumuzun əzmi, qəhrəmanlığı ilə torpaqlarımız düşmən tapdağından azad olundu. Bu müharibə bütün dünyaya Azərbaycan xalqı nə qədər böyük xalq olduğunu göstərdi. Yenilməz xalq, dəmir iradəli xalq, müzəffər xalq, müzəffər ordumuz. Fəxr edirik xalqımızla, ordumuzla. Əminəm ki, hər bir Azərbaycan vətəndaşı hesab edir ki, onun həyatında bu günlər, bu dəqiqələr ən xoşbəxt günlər, dəqiqələrdir. Sentyabrın 27-sindən etibarən zəfər yürüşünə başlayan müzəffər ordumuz Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında inanılmaz uğurlar əldə etdi. 44 gün davam edən hərbi əməliyyatlar çərçivəsində Azərbaycan ordusu Ermənistanın 30 il ərzində qurduğu silahlı qüvvələrini darmadağın etdi. Cəbrayıl, Qubadlı, Zəngilan, Füzuli rayonlarını, Xocavənd rayonunun böyük hissəsini, Laçın rayonunun bir sıra kəndlərini işğaldan qurtardı. Bu müddət ərzində ümumilikdə 5 şəhər, 4 qəsəbə, 286 kənd, çoxsaylı strateji yüksəkliklər işğaldan azad edildi. Böyük qürur ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Bu qələbə Azərbaycanın həm hərbi, həm də diplomatik zəfərinin təntənəsidir. Əldə etdiyimiz zəfər nəticəsində məcburi köçkün olan vətəndaşlarımız öz doğma yurd yuvalarına qayıdacaq. Bu tarix heç zaman unudulmayacaq. Çünki biz bütün dünyaya öz qüdrətimizi, gücümüzü nümayiş etdirərək torpaqlarımızı işğalçılardan azad etdik. Azərbaycan xalqı dövlət bayraq gününü qeyd etdi. Mədəniyyətimizin beşiyi olan Şuşa işğaldan azad olundu. Xalq artisti Amalə Pənahovanın həyat yolu.
Azərbaycan xalqı Dövlət Bayraq gününü qeyd etdi. Mədəniyyətimizin beşiyi olan Şuşa işğaldan azad olundu. Xalq artisti Amalia Pənahovanın həyat yolu. Hər il noyabr ayının 9-u Azərbaycan xalqı Dövlət Bayrağı gününü qeyd edir. Bu əlamətdar gün Azərbaycan Prezidenti İlham Əliyevin 17 noyabr 2009-cu il tarixli sərəncamına əsasən keçirilir. Ölkəmiz müstəqilliyini bərpa etdikdən sonra Azərbaycanın dövlət bayrağı milli suverenliyinin simvolu kimi ölkənin bütün vətəndaşları üçün müqəddəs dövlətçilik rəmzlərindən birinə çevrilir. Dövlət bayrağı mühüm beynəlxalq tədbirlər. Mötəbər mərasimlərlə yanaşı, iri miqyaslı ictimai-siyasi toplantılarda, mədəni tədbirlərdə və idman yarışlarında qaldırılaraq milli birliyi təcəssüm etdirir. Bugün həm də müzəffər ordumuz işğal altında olan torpaqlarımızı azad edir, həmin ərazilərdə müqəddəs üç rəngli bayrağımızı ucaldır. Mədəniyyətimizin beşiyi olan Şuşa işğaldan azad olundu. Xalq artisti Amalia Pənahovanın həyat yolu. Vətənimdir, vətənimdir, vətənim.
Vətəni sevməyən insan olmaz. Bu həftə aldığımız ən xoş xəbər 28 ildən sonra nəhayət dilbər diyarımız olan Şuşamıza qovuşduq. Şuşanı işğalçılardan azad edərək uzun həsrətə son qoyuldu. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bütün Şuşalıları ürəkdən təbrik edirəm. 28 il yarım işğal altında olan Şuşa azad edildi. Şuşa indi azaddır, biz Şuşaya qayıtmışıq. Biz bu tarixi qələbəni döyüş meydanında qazandı. 8 noyabr 2020-ci il Azərbaycan tarixində əbədi qalacaq. Bu tarix əbədi yaşayacaq. Bu bizim şanlı qələbəmizin, zəfərimizin günüdür.
Mədəniyyətimizin beşiği olan Şuşa uzun illər Azərbaycanın Qarabağ xanlığının paytaxtı olub. Şuşa qalasının salınması 1750-1751-ci illərdən hesab edilir. Şəhər bir müddət Pənahəli xanın şərəfinə Pənahabad, sonradan isə Şuşa qalası və nəhayət Şuşa adlandırılıb. Milli mənəvi dəyərlərimizi və musiqimizi daim yaşadan Şuşa mühüm iqtisadi, siyasi və mədəni əhəmiyyətə malik şəhər kimi zəngin yol keçib. Qarabağ xanlığının mərkəzi olmaqla xalqımızın həyatında özünə məxsus rol oynayıb. Üzeyir Hacıbəyli, Xurşidbanu Natəvan, Niyazi, Fikrət Əmirov, Murtuza Məmmədov və digər görkəmli şəxsiyyətləri ilə tarixə düşən bu şəhər dünyada Azərbaycan muğamının beşiyi kimi tanınır. Şuşanın Azərbaycan tarixində xüsusi yeri vardır. Bu bizim qədim tarixi şəhərimizdir. Əsrlər boyu azərbaycanlılar Şuşada yaşayıb, qurub, yaradıb. Şuşa nəinki Azərbaycanın, bütün Qafqazın incisidir. Böyük tarixə malik olan Şuşamız 1992-ci il mayın 8-də erməni birləşmələr tərəfindən ələ keçirilib. Nəhayət, bu ilin noyabrın 8-də Şuşa yenidən bizim oldu və bu hadisə Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.
Xalq artisti Amalia Pənahovanın həyat yolu. Sursan, bəs orada dilin niyə qurumadı? Yoxsa rəhmətli anan onu yetimxanaya göndərən kimi mənim də balalarımı ora göndərmək istəyirsən? Əminə xala sağ olsaydı, onun üzünə necə baxardın? Əgər sənin başına belə iş gəlsəydi Kamran, sənəmi və şeyini satardı, bizi sərkardan eləyərdi, amma səni qutarardı. Dosta bir bax! Nə oldu, ürəyinə yatmadı? Qaçırsan, bayağı mı görsün sənin kişiliyini? İndi mən bədbaxt neyiniyim, ay aydın. Amalia Pənahovanın adı çəkiləndə Azərbaycan teatr kino sənətinin ən yadda qalımlı, bədii cəhətdən yüksək keyfiyyətli səhnə və ekran əsərləri yada düşür. Gözlərimdə kinki durət gördü, onların gözəlliyini duyub qiymətləndirmədi. Görürəm, məğrur bəni adam yatağında necə rahat yatır. Məni təhqir etdiyini heç ağlına belə gətirmir. Yat, yat bəni adam. Məhəbbətini rədd etdiyin zərrinin səndən necə intiqam alacağını görəcəksən. Səfəhlərin, səfəhinə döndürəcəyəm səni. Hələ! Lirik psixoloji aktyor məktəbinin yaradıcılarından biri olan aktrisa əsl sənət fədaisi idi. Onun sənətə gəlişi, ələxsus da milli kinomuzda rol alması tamaşaçılar üçün bir ərmağan töhvə oldu. Utanır. Ohçı Həsən Alının oğlu ilə gəzməyə gedəndə heç utanmır. Bəsdir sən Allah. Sən dər dedikoduya baş qoşursan. Həsən Alının oğlu bizim qapımızın nökəridir. Şahnaz ona baxmaz. Tək sən deyən olsun böyük. Amma sən onu çox başlı başına qoyursan ha. Bu saat xəbər göndərim çağırsınlar. Lazım deyil. Buyur başına dönüm. Bu nə sözdür? O hadisənin üstündən bir ildən çox keçib Yunis. Mənim üçün bunun mənası yoxdur. Yaxşı, dəlilik eləmə. Dalanın boz vaxtında köpəyərdən tapdın ki, kürsüyə gələsən. 1966-cı ildə Azərbaycan Dövlət Teatr İnstitutuna daxil olan Amalia xanım dram və kino aktorluğu Baxdın var balası, yoluna xeyirxah adamlar çıxır. Mən bilən soyducu sənə lazım olmaz. Gəl bura. Bax bu qavqacaq. Yeməkxana da közbə özdədir. Sağ olun, başa düşdüm. Qardaşına istirahat lazımdır. Onun rahatlığı indi səndən asılıdır. Pulu necə var? Var, Ömər verir. Lap yaxşı. Gedək. Bir şey də yaddan çıxarma ki, bura kət deyil şəhərdir. Ev işi başlı başına qoymaq olmaz, bildin? Müzik
Amalia Pənaxova 1982-ci ildə ölkəmizdə ilin aktrisası elan edilib. 1998-ci ildə isə Türk dünyasının birinci kino festivalında 6 popülar aktor sırasında adı qeyd olunub. Onun beynini götürüb sənin kəllənə yerləşdirirəm. Yerləşməsən necə? Onda oğlunun kəlləsinə yerləşdirirəm, onun başı yekədir. Yox, yox, mən də istəmirəm, özünə ayrı cində. Hə? Sonra o biricin sinəsində döyüb desin ki, bu ölkədə məndən ağıllıcın yoxdur. Doğrudan ha. Yəni, bu köçürməsiz iş düzəlmə? Düzələr niyə düzəlmir, amma baha başa gələr. Bu mirvarı boyunbağını məxsusu sənin üçün dənizlər pərisinin boynundan çıxarmışam. Bəşişim, məmnunum. Mənim əzizim. Gidin, məhəbbət unut. Sevimli aktrisa 1992-ci ildə Bakı Bələdiyyə Teatrını yaradaraq, bura orta və yaşlı nəsillə yanaşı gənc istedadlı aktyorlar da cəlb edib. 17 iyun 2015-ci ildə Azərbaycan mədəniyyətinin inkişafında böyük xidmətlərə görə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif olunub. Amalia Pənaxova 2018-ci il noyabrın 8-də Bakıda vəfat edib. Kipriklərin oxdur, qaşın kamandır, qaşın kamandır. Kipriklərin oxdur, qaşın kamandır. Oh,
kirpiklerin oxtur, kaşın kamandır, kaşın kamandır, kirpiklerin oxtur, kaşın kamandır. Oh.